Üzeyir bəy, Azərbaycan-Ermənistan sülh müqaviləsini imzalamaq heç cür mümkün olmur. Və biz təbii mən elə deyək ki, bu mənada bir tarixi şans yaxalamışıq. Həm Azərbaycan, həm Ermənistan. Yəni, nəyi imzalayacaq? 80% razılaşdırılan sənədi. Demək istəmirəm. Yəni, ümumiyyətlə, bütün bu qarşılıqlı münasibətlərindəki o faciəli səhifələri bir dəfə yəni, çevirmək, ən azı müəyyən müddətə də təbii mən bilmirəm. Bəlkə 50 ildən sonra, bəlkə 60 ildən sonra yeni erməni revanşistləri çox ciddi şəkildə baş qaldıracaq və ya hansısa şəkildə gətirib o Qarabağa erməniləri qaytaracaq. İndi mən o gələcəyi hələ o qədər uzağa getmək istəmirəm. Amma bu tarixi şansı, tarixi fürsəti sülh müqaviləsini imzalama baxımından əldən verəcəyi yoxsa imzalaya biləcəyi ki, və burada Rusiya bizə mane olur, yoxsa kim mane olur, niyə imzalamırıq, niyə uzana-uzana gedirik? Gördünüz nə dedi Averçuk? Rusiyanın, mən ona ton yarımlıq Averçuk deyirəm, çəkisinə görə. Onun çəkisini atsa onun özünə xeyir olar, çünki sağlamlığı nöqtəyi nəzərdən. Deyir ki, Rusiyasız bu sənəd imzalana bilməz. Rusiyasız biz bu sənədi qəbul etməyəcəyik. Gördünüz nədir? Bəli. Təxminən elə idi, bəli. Qardaşım elə dedi də dünən. Bax bunu dünən deyib. Həmin o Averçuk Putinin sözünü deyir. Həmin o Averçuk Lavrovun sözünü deyir. Həmin o Averçuk Rusiya Federasiyasının sözünü deyir. Ona görə də Rusiya istəmir bu sənəd imzalansın. Rusiya deyir ki, Rusiya əvvəlki qədər yenə də o xam xəyallarla yaşayır ki, 15 respublika çalışmalıdır, bunlar da bundan bəhrələnməlidir, yeməli, yiyib içib şəllənməlidirlər. Xeyr, elə olmayacaq. Ya işləyəcəksiniz, ya da sizi məcbur edəcəklər, işləyəcəksiniz. Bu günlər yükü o qeyri-Rus milləti daşıyır Rusiyada. Və bəzən də biz bu Rusiya mövzusuna toxunanda onlar dərhal üzərinə götürür. Siz bizi düşünmürsünüz. Ha, qardaş, gedib orada əziyyət çəkib pul qazanırsınız da. Keflə pul qazanmırsınız ki. Bəlkə sizə kef çəkməklə pul verirlər. Ola bilər o, orada indi Natashalar, Marişalar, nə bilim, Grişalar sizə görün baxım eləyirlər. Amma bildiyim qədər əziyyət çəkib siz o pulu qazanırsınız. Bir söz deyim, sülh müqaviləsi, Mahir bəy, hələ uzun bir yoldur. 80% yarımçıq sənədlə kim sülh müqaviləsini imzalayacaq, Mahir bəy? Ay, nə, indi Paşinyan Bakıya gələcək, bir sənəd imzalayıq. Cəhənnəmə gəlsin. Gəlməyəcək, heç dünəndən gəlməz. Tədbir indi keçiriləcək, iştirak eləyəcəklər, eləyəcəklər, iştirak eləməyəcəklər, özləri biləcəklər. Yenə də mən sizə deyim ki, Mahir bəy, Azərbaycana baskılar diplomatik istiqamətdə hələ artacaq və mən yenə də bu fürsətdən istifadə edib yenə də demək istəyirəm ki, biz son dərəcə diqqətli və ehtiyatlı olmalıyıq. Və bu sözü mən özümə deməyə borc bilirəm, ona görə ki, hər halda mənim də müəyyən məlumatlarım, mənim də müəyyən təxminlərim var. Mən o bəzi taxtabaşlar kimi Azərbaycan soyadı daşıyıb Rusa xidmət eləmirəm və yaxud da kiməsə xidmət eləmirəm. Yenə suallar varsa böyük məmnuniyyətlə. Yəni bu adi suallar, bəzi adi suallar var. Təbii bilmirəm bu nə dərəcədə bunu sizdən soruşmaq. Soruşun. Yəni mən Azərbaycan yəni bunlar axı Nazim Əliyev Üzeyir bəy ilk ali təhsilini harda alıb, əsas ixtisası nədir? Mən hərbi siyasi jurnalistika təhsilini bitirən ilk diplomlu Azərbaycanlı zabit jurnalistəm. Lvovda deyəsən də. Bəli, Lvov şəhərində özlə 90 nəfər, yəni bu ixtisas üzrə təhsil alanlar olub 80-ci illərdə və bununla da mən qürur duyuram. Ay, orada başlayıblar, nə bilim, Ukraynada 15 respublika var idi, kimi Moskvada oxuyurdu, kimi Belarusiyada oxuyurdu. Mən Ukraynada oxumuşam və bugün də qürur duyuram ki, mən Ukraynanın haqq işində Ukraynanın tərəfini tuturam. İşğalçı Rusiyanın yox. Mən Rus ordusunda da xidmət eləməmişəm, ay taxtabaşlar, bəziləri yazır. Bu Rusun görəyin yiyib, Rusun məktəbində oxuyub, nə bilim, indi Rusu bəyənmir. Bədbəxt oğlu, bədbəxt. Gid əvvəl öyrən, gör nədir, nədir. İstənilən suala, mən Azərbaycanda yaşayıram, Mahir bəy. Mədəniyyətdən də sual versin, cavab verəcəyəm. Ədəbiyyatdan da sual versin, cavab verəcəyəm. İqtisadiyyatdan da sual versin, cavab verəcəyəm. İstənilən sahədə. Yox, efir şəraitində əlimə düşübsüzsə, təbii ki, mənə söz mənə soruşdur. Yəni, əlbəttə ki. Bu ədəbiyyat, mədəniyyət, incəsənət. İdmanla, idmanla. Oğuz burada qonağımız idi, ondan bəzən ədəbiyyatla bağlı nəsə danışmaq olur. Mən böyük zövq alıram. Yəni, dəvət elədiyiniz qonaqlardan, getdiyim tədbirlərdən, ağıllı insanların dilindən faktları eşitmək xoşdur. Pərviz Sadıqov İranla bağlı nə düşünür Üzeyir bəy? İsrail İrana nə vaxt və hardan hücum edə bilər? Təşəkkürlər. Artıq bu günləri İranın bir avtomobil zavodu vuruldu İsrail tərəfindən, yəni Suriya ərazisində. İran çox böyük bir zibilə keçdi, Mahir bəy. Mən açıq demək istəyirəm və bunu heç çəkinmədən deyirəm. İranı tələyə salmaq istəyirlər. Rusiyanı necə tələyə salmayıblar? İranı da eyni tələyə salıblar. Bilirsiniz, hələ bunlara əlifbanın tərsinə oxuduracaqlar. O bilirsiniz də, İranda kitabı sağdan sola oxuyurlar. İndi deyəsən, İranlıları bu dəfə məcbur eləyəcəklər, soldan sağa oxuduracaqlar.
Bilirsiniz de, yani bu böyle bir kayda var. Ona göre İran çok büyük səhv. Ben demirəm, hemen İsrail'in o böyle diyeyim fanatiyam veya tərəfdarıyam. İsrail'in çok büyük yanlışlıkları var. İsrail bugün müharibəni devam etdirməkdə israrlıdır. Ona göre ki Netanyahu bilir ki o müharibəni dayandıran kim onun dərisini boğazından çekecekler. Onun generallarının, ona göre ki ötən ilin oktyabrında onların o bıraktığı səhv ki vardı. Deməli, Hamas İsrail arasında oktyabrın 7-sində, bəli, bəli, bir ildən artıqdır. Bu girovları azad etmək üçün prosesə girişmişdi. İndi üzün çevirib Hizbullah'a, üzün çevirib Livan'a. Livan'ı vurur, Beyrut'u vurur, nə bilim nəyi vurur, kimi hər vurur, hər yanı vurur. Buna da bilirsiniz necədir? Hər şeyin bir həddi var da. Deməli, bu akşam, bu gecə daha doğrusu Ukraynaya məxsus R-360 Neptun qanadlı raketləri Rusiyanın Krasnodardakı İran istehsalı şəhid dronlarının ambarını məhv etdi və medianın məlumatına görə təxminən 400-ə yaxın kamikaze dronunun saxlandığı ambar vurulub. Onun videosu da var, yəni partlayır, yanır. Məncə kifayət qədər ciddi itkidir bu Rusiya. Mahir bəy, ümumiyyətlə son günlər mən sizə bir neçə faktı deyim. Yadınıza gəlir, bu yaxınlarda Ukrayna istehsalı olan Polinisiyalardan Rusiyanın bir hərbi deməli arsenalını məhv elədilər və özləri ruslara etiraf elədilər ki, o hərbi arsenalda, yəni o zavodda Rusiyanın 3 aya bəs edəcəyi qədər silah sursatı. Dünən gördünüz, Feodosiyanın nə günə qoydular? Kırmı. Nə oldu? Bula qışqırırdılar, deyirdilər ki, bizim qırmızı xəttimizdə, etən nəşə krasnaya linya, nidai bog, yesi tam Adnapolya papadiyot. Nə oldu? Adnapolya yox, 10 snaryadov papali tuda. Dmitri Anatolyeviç, səsin gəlsin. Medvedevi deyirəm, hələ ayılmıyor. Ancaq 4-cü gündür, həftə sonudur. Yəqin Zapoydan ayrılıb bir şey deyəcək. Yenə istənilən sual, yenə də deyirəm. Litromaniya Üzeyir bəyin Hikmət Həsənov barəsində məlumatı var mı? Deyilənə görə Hikmət Həsənov ölkəni tərk edib. Hikmət Həsənov övladının təhsili ilə əlaqədar ölkədən getmişdi və Hikmət Həsənov da yaxın günlərdə bildiyim qədər. Yəni mən bu məlumatı ölkə, bilirsiniz, ölkəni tərk edib, hara tərk edə bilər, başa düşmürəm. Hikmət Həsənov xidmətdədir. İndi övladı xarici ölkələrin birində təhsil alır deyə bildiyim qədər. Yəni əgər yanlış deyərəmsə, mən də bildiyimi bölüşürəm. Yəni o ölkəyə qayıdacaq və yəqin ki, xidmətini davam etdirəcək. Rahim Hüseynov, Üzeyir bəy, Sepah əskərlərinin çoxu bizim azərbaycanlılardır, hətta generallar da var, ona görə narahatdır. Yoxsa cəhənnəm olsunlar, yəni ki, İran nəzərdə tutur ki, cəhənnəm olsun, İranın taleyi bizim üçün o qədər önəmli deyil, dövlət olaraq təbii. Lakin orada yaşayan o 40, müxtəlif proqnozlara görə 35-40 milyon, bəli, 50 milyon deyən də var. Bəli, orada. Son günlər İrandan yenə də Azərbaycanın ünvanına hədiyanlar səsləndirdi. Nə bilim, o Ərəb ölkəsini vurmaq lazımdır, bu Ərəb ölkəsini vurmaq lazımdır. Azərbaycanı da o gözə qatdılar. Yadınıza gəlir də, yəni bu yaxınlarda olub. Mən yenə deyirəm ki, 70-ci illərdən, görün hansı illərdən danışıram heç sizə. 70-ci illərdən İranın o vaxtki rəhbərliyi, hələ Ayatullah Xameyni, Xameyni yox, Xameyninin vaxtından, yəni deyirlər ki, Azərbaycan ərazisindən, nə bilim, İsrail belə eləyəcək, Amerika belə eləyəcək. Bugünə qədər Azərbaycan ərazisindən İran ərazisində bir dənə üzr istəyirəm, təpəgöz dağıtılmayıb. Başa düşürsünüz. Ona görə də İran Azərbaycandan o təhlükəni gözləməsin. Dəfələrlə deyilib ki, biz o fikirdə deyilik. O sadəcə İrandır bizə qarşı hər addım başı, yəni belə nataraz hərəkət eləyən bir qonşumuz, cənub qonşumuz. Adında İran İslam Respublikası olsa da, amma İran erməni təəssübkeşi olan bir respublika görmüşəm. Mən İravanda da olmuşam, yeri gəlmişkən, ATƏT xətti ilə. Mən görmüşəm İran sürücüləri İravanda axçılarla hansı keyfi eləyirlər. Və İranlılar özlərini necə İran, Ermənistanda hiss eləyirlər. Mən onu da görmüşəm ki, İran avtomobilləri bizim o vaxtı işğal altında olan ərazilərdən meşə materiallarını necə daşıyırlar. O görüntülər də məndə var. Şəxsən çəkdiyim, mən Üzeyir Cəfər. Arazı keçən adamlara da yardımlar ediblərmi? Yəni bu məsələdə varmı? İstərdim, ona da baxdım. Birinci qarşılıqlı namə. Bəli, bəli. Birinci Qarabağsa indi ölümdən yəni xilas. Nə olub? Nə olub? Onu demək lazımdır. Bəli. Erməni-Rus vəhşiliyi zamanı bizim bəzi insanlarımız, Cəbrail. Bəli, Cəbrail istiqamətində bəzi insanlarımızı sud aparıb, sel aparıb, həyatlarını da itiriblər, onu da deyək, yaxşını da deyirik, pisi də deyirik. Amma onu da biz unutmayaq ki, Mahir bəy, bu yaxın tariximizdə olub, video görüntülər vardı, İran avtomobilləri separatçılara yanacaq daşıyırdılar.
O videoları unutmuşuq biz. Biz unutmamışıq. Mən demirəm unutmuyor. Yox, yəni bunu dağ. Yəni mən deyirəm sadə hər gün deyə yəni. Hər şeyi demək lazımdır əlbəttə ki. Biz 1-ci Qarabağ savaşında İranla aldığımız bəzi silah sursatlarımız da bizi pis vəziyyətə qoyub toplar filan bəsən yani ateş açıb. Burada qabağında erməni tankı üstümüzə gəlirdi. Buradan da granatomyotdan atırdı. Atiska deyir da atmırdı. İndi bəziləri deyir, pulunu verib almışıq, bizə onu bağışlamayıblar. Nə məqsədlə veriblər, necə veriblər? Bu o artıq 90-cı illərin söhbətidir. İndi o vaxtda danışmaq olar və danışırıq. Aydındır,